Dünyada təxminən 30 milyard dollarlıq bazır bağı boğan para altın dəp atılıdığan yalğan çaşlanın bir kısımının Şərqi Türkistan'daki ceza lagırığa qamalğan Uyğur ayallarının çeçidin yasalğalıqı ilgir sürülməkte. Yalğan çaş ərzanım köpləb işləb çıxırıldığan boğaşqa Xitay dünya çaş bazırda birinci orunda durmaqtı ikən. Lagır şahitlerine yetişçe Şərqi Türkistan'da lagırğa qamalğan ayallarının çaşları şürvitildiğan bulup Mütəxəssislər bunu yalğancı sənayetinin mənbəsi deyə qaraqan. Şundaqla lagerə qamalğan ayalların ças zavodlarında məcburi əmgəkə silinişi bu endişini küçəytkən. Yəni bir tərəfdən Amerika Sodi Ministerliyinin xəbərinə qaraqanda ular yaxında Xitaydan təminlənən yalğancı və bununla əlaqədar məhsulatların cəza lagerə təşlanğan Uyğur ayallara təvə ikənligini bekitkən. Qazaqstanda Uyğur tilida chiqadigan eng cho'ng gazet Uyğur Avazining mushtari soni 20 mingdan oshib, Qazaqstandagi o'qirmonlari eng ko'p gazetlarning bir sifatida o'rnanmoqda. Qazaqstanda Uyğur tilida chiqadigan va o'zining uzun tarixi jarayoni bo'lgan matbuotlarning biri Uyğur Avazi gazeti bo'lib hisoblanadi. Bu gazet 1957-yildan buyon kommunizm to'g'i nomi bilan nashr qilinib kelgan bo'lib, Sovet ittifoqi yemirilib Qazaqstan müstəqil boğandan keyin nomi Uyğur Avazı özgərtilgan. Hazır bu gazet Qazaq gazetləri birləşməsinə kirgan bulup, o həftəsinə bir qətim çıxadığan Cumhuriyet Cəmiyyətlik siyasi gazet bulup hesablanadı ekan. Bunundan bir yıl ilgiri məzkur gazetin müştərilər sayı 16320-ə yetgan idi. Bu yıl, yani 2024-cü il bolsa, məzkur gazetin müştəri sayı 20000-dən aşqan. Amerika hükümeti ötken ayda Rusya'ya kartılgan cazağı kılaplı kığan, çet el bankalarına boğan kontrolünü küçeydi dağılığını ilan kığandın kiyin, Xitay bankaları imbargoğu uçuraş endisi sebeplik Rusya şirketleri bilen dolar arkalık pul töleşini vaxtınçı tohtatkan. Rusya Soda Sanatçılar Teşkilatı'nın vekilleri Izovitsiya gezdiğe bu karardın kiyin, Xitay bankalarının Rusya şirketleri bilen alaqadar dollar yetkeşini vaxtınçı toxtatqanlığını bildirgen. Bloomberg agentliği yana az digende işki Xitay bankasının yakınca bir netçe hepti işçi de Rusya'dan gelgen barlıq karxanı xiridarlarının hesabatını tekşirişki başlıqanlığını xəbər qıldı. Xəbərge qarğanda bankala embargoğu uçurgan şirketle ya ki bu şirketle bilen münasibeti bağ kişiler bilen boğan münasibetini ahırlaştırmakçı boğan. Qırğızstanın paytaxtı Bişkek'te balılar üçün qırğız dilidəki materiallarının kəmliki və süpüti ammevi münazir qozğadı. Qırğızstanın paytaxtı Bişkek'te balılar üçün qırğızcı məzmun namlıq münaziri şəkildəki fəaliyyət ötküzülgən bulub, balılağı qırğızcı məzmunun kəmçilliyi münazir qılınğan. 20 yanvar Turar nəşriyyatı tərbidin uyuşturulğan bu fəaliyyətkə tilşunasla, yazğıcıla, alımla, balıla mağribçilere, məzmun işləb çıxarğıcıla və nurğun ailə qatnaşqan. Şimali Koreyada 16 yaşlıq işki bala, Cənubi Koreyanın televiziya teatrlarını köygəlik üçün türmügə və 13 il cəpalıq əmgəki hüküm qılındı. Birinci ayının 21-ci günü Şimali Koreya musafirləri bilən əmkarlaşqan Tərəqiyyat Tədqiqat Orni tərpidin elan qılınğan görünüşlədə Şimali Koreyada Koreyanın televiziya teatrlarını köygəlik üçün solanğan 2 yaşının bir təntərbiyə meydanında yüzlügən oquvçılarının aldıda uçuq sotlanğanlığı görüstülgən. Amerika'da Florida ştatının başlığı Ron DeSantis özünün 2024-cü ildeki prezident saylımına kandidatlıqdan çekindiganlığını elan qıldı. O Cumhuriyetçiler Partiyasının namzati sabiq prezident Donald Trump'a yana bir qetim fürsət berişini xohlaydığanlığını eskertip mundaq dedi. COVID-19 yuqumi ve onun Anthony Fauci'ni tanlaşı sebebiden Donald Trump bilen bazı ixtiloflarımız boldi. Ama Trump'dan hazırki prezident Joe Biden'dan yaxşı ikenligi aniq.